Maaş və təqaüdləri istənilən bankdan ala bilərik. Bu günlərdə belə bir xəbər yayıldı. Bəs Mərkəzi Bank rəhbərliyi iqtisadçılarla, ekspertlərlə görüş keçirmişdi. Orada belə bir fikir səslənmişdi ki, buna doğru gedilir. Yəni, gələcəkdə bilmirəm, əslində çoxdan istəyiliyi olsun. Və əslində səndə çoxdan var imiş belə bir qanun. Sadəcə üstünə düşmürdülər və tətbiq də olunmurdu. Çünki onlara sərf eləmirəm və hər dəfəsində 1 manat 50 qəpik nə bilim nə qədər komissiya tutulur. Bilmirəm, iş adamlarımı, bilmirəm, bəzi məmurlarımı, onların öz tabeliyində olan əlləri çatan banklara göndərilmiş hamının maaşını və təqaüdlərini ki, o banklara xeyir qalsın. Əslində amma həm işçilər, həm də təqaüdçülər öz maaş və pensiyalarını istənilən bankdan ala bilər. Bank seçmə hüququ var vətəndaşların. Bax, bunu diqqətlə araşdırmışıq. Gəlin, baxaq. Hər bir şəxs istədiyi bank vasitəsilə pensiyasını da, əmək haqqını da ala bilər. Bundan sonra pensiyalar yalnız iri banklar deyil, vətəndaşın seçdiyi istənilən bank vasitəsilə ödəniləcək. Yəni, pensiyaçı pensiyasını hansı bankın kartı ilə alacağına özü qərar verəcək. Bu qayda dövlət müəssisələri tərəfindən verilən maaşlara da aid ediləcək. Mənim üçün ən salamatdır. Mən nə bilim, mən gedim hansı bankdan alacağım, nə olacaq? Seçim yaxşı şeydir. Sadəcə çox vaxtı seçim şübhələnirik ki, yaxşıdırmı bu? Kiçik banklar da olmasa özlərinə görə olan banklar bu işi də təşkil etsələr pis olmaz. Hüquqşünas Əkrəm Həsənov deyir ki, vətəndaşların belə bir hüququ var idi, amma buna əməl olunmurdu. Hər bir şəxs istədiyi bank vasitəsilə pensiyasını da, əmək haqqını da ala bilər. Çünki Azərbaycan Respublikasının mülki məqəlləsinə görə İstənilən bankla müştəri münasibəti bank hesabı müqaviləsinin bağlanması yolu ilə həyata keçirilir. Kim istəmirsə ki, onun pensiya kartı həmin bankda olsun, o da gedəcək, başqa bankda ala biləcək. Son vaxtlar əsasən də iri bankların kart hesablarından oğurluq hallarının artdığı müşahidə olunur. Yeni qaydaların tətbiqindən sonra vətəndaşlar güvəndikləri, təhlükəsiz hesab etdikləri bankı seçə biləcəklər. İri banklarda xidmət səviyyəsi də elə bir qayda olaraq elə də ürək açan deyil. Növbə olur, nə bilim, müraciət edirsən, xeyli gözləməlisən, nə bilim, sistem işləmir, donur. Niyə? O qədər müştəriləri çoxdur ki, həzm eləyə bilmirlər o qədər müştərini. Mütəxəssis hesab edir ki, bu addımla Mərkəzi Bank inhisarçılığın qarşısını almış, rəqabəti artırmış ola bilər. İndiki halda böyük bankların müştəri bazası yaratmaq imkanı çoxdur deyə digər banklar rəqabətə uduzur. Bu təmin olunandan sonra banklar çalışacaqlar ki, müştərilərə daha yaxşı ki, xidmət göstərsinlər ki, əmək haqqı pensiya kartı gəl buradaysın. Bugünsə vəziyyət belədir ki, bu 2-3 bank yəni öz xidmət səviyyəsini artırmaqda heç bir onun bir stimulu yoxdur da. Yeni qayda üzərində işlər aparıldığını Mərkəzi Bankdan da təsdiqlədilər. Təqaüdçülərə və dövlət büdcəsindən əmək haqqı alan şəxslərə vəsaitlərin alınması üzrə sərbəst bank seçimi imkanının yaradılması məqsədi ilə hazırda Mərkəzi Bank tərəfindən aidiyyəti dövlət qurumları ilə birlikdə görülməli işlər barədə aktiv müzakirələr aparılır. Onlara xidmət göstərən bankı müstəqil seçmə imkanını təqdim etmək, müştəri bazasının formalaşdırılması üzrə banklar arasında rəqabətliliyin artırılmasına dəstək göstərməkdir. Yeniliyə ilk olaraq əmək haqqı kartlarından başlanılacağı bildirilir. Daha sonra Dövlət Sosial Müdafiə Fondunun kartlarına da yeniliyin tətbiqi gözlənilir. Əslində son vaxtlarda bu məlum bank var ki, əksəriyyət oradan pensiyasını alırdı, maaşını alırdı və orada baş verən hadisələr, bir neçə gün hətta onların belə onlayn proqramının işləməməsi, nə bilim, haker hücumu ilə bağlı təhlükə xəbərləri filan insanlarda istər-istəməz narahatlıq yaratdı. Ona görə bu hadisələr fonunda, əgər belə deyək də, illərdir güvənilən bankda belə hadisələr baş verirsə, artıq bu insanların öz seçimi olsun ki, hansı bankdan alır. Bir də məsələnin digər tərəfi var. Və onda banklar da rəqabətə girəcək ki, daha yaxşı xidmət göstərsinlər ki, vətəndaş onları seçsin. Sağ ol, çünki son vaxtlarda bilirsiniz, kartlardan oğurluq məsələsi o qədər tez-tez gündəmə gəlir ki, hətta bu sadəcə pensionerlərin, nə bilim, deyirik, o texnologiyadan başı çıxmayanların başına gəlmir. Savadlı, işinin öhdəsindən gələn, bu texnologiyadan məlumatlı olan insanlar da bilmədən baxırlar ki, nə kartından pul oğurlanıb, ya hansısa bir formada adına kredit götürülüb, nə qədər müraciətlər olur bununla bağlı.
Həm bu baxımdan, həm də məsələnin digər tərəfi var ki, məsələn, bir çox yerlərdə bu bankomatlarla bağlı ciddi problem var. Xüsusilə rayonlarda, bölgələrdə 1-2 bankomat var da. Pensiya vaxtı da elə bir şeydir ki, insanlar buna görə kreditlərini tənzimləyir, aylıq bazarlıqlarını tənzimləyir. Yəni, gözləyirlər də o anı. Əlbəttə. Hər kəs də o anda almaq istəyir pensiyasını, təqaüdünü, maaşını. Gedirlər, böyük növbələr yaranır. Hətta kəndlərdən gəlirlər, saatlarla orada növbə gözləyirlər, ya bankomatdan pul qutarır, ya bankomat xarab olur, ona görə belə çətinliklər yaranır. Məcbur olur səhəri gün bir də boyda yol pulu verib gəlsin, bankomatın qarşısında gözləsin. Bütün bunlar baxımından əslində çox yaxşı bir addımdır. Bu vaxta kimi niyə eləmirdilər, bunu da bilmirəm. İndi deyəcəksiniz ki, elə olanda getsin başqa bankama, amma bilirdiniz, ona görə də cəmaatdan faiz tutulurdu. O 1 manat, 2 manat da bəlkə kiməsə görə pul deyil, amma maaş gözləyən, pensiya gözləyən adamların ötürü böyük bir puldur. Ona görə də qəpiyə görə, hətta manata görə də saatlarla gözləməyi seçənlər olurdu. Əlbəttə. İnşallah ki, ən qısa zamanda bu problem həll olar, hər iki baxımdan da təsirini görmüş olarıq. Bəli. Buna ehtiyac var çünki. Amerika Birləşmiş